Damla kimi tanına müğənnim Məhsumə Məmmədova İslamın şeyxi Haydu Çihreydi, şeyx qaşdı, şeyx gözdü ya bər, parçala məni Rübabə. Allah şükür Paşazadənin qəbuluna gələrək ondan öz məsləhətlərini almağa çalışır. Əvvəl hicabda olan damlanı şeyx yoldan çıxararaq özünə bənzətməyə çalışıb və buna nail olub. Nəticədə Damla bu gününəkvi şana, şöhrətə Allah şükür Paşazadənin sponsorluğu ilə çatıb. Əli atə çatal Damla həcdən ayrılıb. Dərhal hicabını açıb bu məşhurluq digər nazir və məmurların diqqətini cəlb edib. Belə ki, zamanında Naxçıvan da konsert verirəm. Damla Rıza Talıbova ləzzət edib. Bir zəng ilə Damlanı əldə edən Balatalıbov atasının xalqdan oğurladığı pullar ilə inşa etdirdikləri Naxçıvan oteldə Damlanın dalğasını coşturdu. Bir neçə müğənnilə əlaqədə olan Rıza Talıbov video görüntüləri çəkmişdir. Damlanın videosunu çəkdikdən sonra dostları arasında paylaşıb. Həmin görüntü bizə məlum olmayan vasitə ilə şeyxə gəlib çatır. Şeyxin bacısı oğlu Tamerlan videonu sosial şəbəkələrə verir. Yayılan video Damlanı bəx narahat edir və rızaya zəng edir, ondan tələb edir ki bu videonu sosial şəbəkələrdə sildirsin. Rıza pul buraxaraq sosial şəbəkələrdən həmən bu videonu sildirir. Tanımadığımız insanlar isə bizə damlanın və rızanın yataq səhnələri də atılır. Kimə maraqlıdırsa, digər bloqerlərdə var. Baxa bilərsiniz, onlardan istəyə bilərsiniz. Onlar sizə WhatsApp-la bu videonu göndərə bilərlər. Bəli. Bir ölkənin ki, şeyxi oğraş ola və nazirləri oğraş ola, dayanla göz deyəsən. Həqiqətən də batıb gedirik. Bir xalq kimi artıq ölürük. Çünki başda duranlar bizim millətdə adiyyat yoxdur. Bəyənin. Paylaşın kanalımıza abunə olun.